erməni saxtakarlığı 40 ayaq kimi bütün Cənubi Qafqazı ağzına alıb. Azərbaycan da daxil olmaqla başqa ölkələrə qarşı ərazi iddialarından əl çəkmədikləri bəs etmir. Digər xalqlara məxsus dəyərləri də mənimsəməyə çalışırlar. Adı bütün qədim kitabələrdən, eləcə də Kitab-ı Dədə Qorqud dastanından qədim türklərə məxsus olan Göyçə Gölünü 10 illərdir ki, ermənilər özünü küləşdirməyə çalışırlar. Qərbi Azərbaycanda yerləşən Göyçə Gölünün adını dəyişdirərək sevan qoyan bədnam qonşularımız indi də başqa bir kələyə əl atıblar. Ermənilər iddia edirlər ki, Göyçə Gölünün ekoloji vəziyyəti kəskin pisləşib və göldə yaşıllaşma başlayıb, yəni Göyçə Gölü mamurlarla örtülür. Hətta ermənilər BMT-nin baş katibinə müraciət edərək Göyçə Gölünün təhlükə ilə üzləşdiyini və bunun üçün də UNESCO-nun təhlükə altında olan dəyərlər siyahısına salınmasına dəstək göstərməsini istəyirlər. Erməni mətbuatı özü yazır ki, Göyçə Gölü pis idarəçilik və oliqarxların biznes maraqlarının qurbanına çevrilib. Ermənistanın Göyçə Gölünü qəsdən çirkləndirməsinə dair fikirlər də mövcuddur. Gölə tullantıların atılması, onun zibillənməsi və s. və ilahı haqda çox danışılır. Ermənistan Göyçə Gölündə yaşanan yaşıllaşma ilə bağlı həyəcan təbili çalır. Məqsəd isə Göyçə Gölünə UNESCO tərəfindən status verilməsindən nail olmaqdır. Məlum olduğu kimi, ermənilər ilk dəfə deyil ki, Göyçə Gölü oyunu oynayırlar. Qərbi Azərbaycanda yerləşdikdən sonra buradakı bütün abidələrə, çaylara, göllərə və s. qarşı məkirli niyyətlər ortaya qoyan ermənilər hələ Sovet dövründə bu göllə bağlı bir sıra saxtakarlıqlar həyata keçirdilər. Tarixdən məlumdur ki, ermənilər o vaxtki SSR rəhbəri olan Quruşovu da aldada biliblər. Onlar Quruşova yalan satıblar ki, güya Göyçə Gölü quruyur və buradakı farellər məhv olur. Göyçə Gölündə qızıl balığın olmadığı halda onlar oradan-buradan farel alaraq gölə buraxdılar və belə rəy yaratmışlar ki, güya burada farel var və həmin balıqlar gölün quruması nəticəsində tələf olurlar. Söylənən fikirlərlə bağlı Azərbaycan Milli Elmlər Akademiyası Qafqaz Şünaslıq İnstitutunun Erməni Şünaslıq Şöbəsinin müdiri Profesör Qasım Hacıyev Bakı xəbərə bildirib ki, Göyçə Gölü 20-ci əsrin sonlarına qədər ətrafında Azərbaycanlıların məskunlaşdığı Cənubi Qafqazda ən iri göllərdən biridir. Qasım Hacıyevin sözlərinə görə Göyçə Gölü tarixən bizə məxsus olub və Azərbaycanlılar dədə-baba yurtlarından Qərbi Azərbaycandan ermənilər tərəfindən deportasiya edildikdən sonra isə digər dəyərlərimiz kimi bu gölədə bədnam qonşularımız gələnmək istəyirlər. Ermənilərin saxtakarlığı, məkirli niyyətləri bütün dünyaya məlumdur. Bugün Ermənistan UNESCO ilə əməkdaşlıq etmək, bu beynəlxalq təşkilatın ayırdığı vəsaitlərdən yararlanmaq üçün özünü yüz şəklə salır. Göyçə Gölü tarixi Azərbaycan torpaqlarında yerləşir və bu göl birbaşa Azərbaycana aiddir. Onlar Xruşovu da vaxtilə çox asanlıqla aldada bildilər. Çünki onun ətrafındakı erməni şəbəkəsi bütün vasitələrdən istifadə edərək keçmiş SSR rəhbərini öz istəklərinə alət etməyi bacardılar. Hesab edirəm ki, Ermənistan Sevan məsələsində BMT-ni aldadıb öz toruna sala bilməyəcək. Ona görə ki, artıq erməniləri bütün saxtakarlıqları beynəlxalq ictimaiyyətə gün kimi aydındır. Vaxtı ilə ermənilər Arpa və Araz çaylarına qarşı saysız hesabsız təxribat törətdilər. Göyçə Gölündə yaşıllaşmanın başlamasına gəlincə, bunlar hamısı Ermənistanın oyunlarıdır. Göyçə Gölündə bataqlıq yaranıbsa, gölü mamur tutursa, bu Ermənistanın Mesamur Atom Elektrik Stansiyasının və Razdan Elektrik Stansiyasının təhlükə yayması ilə bağlıdır.